Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Yasamal rayonunda güclü partlayış oldu. Ölənlər var. Almaniyadakı erməni səfiri mafioz qruplaşmasının üzvü çıxdı. Gəncədə xəstəxanada yanğın çıxdı. İndi isə daha ətraflı. Bakı şəhərinin Yasaman rayonunda bir mərtəbəli iki otaqlı taxta konstruksiyalardan ibarət evdə yanğınla nəticələnən partlayış baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, bugün Yasamal rayonunda bir mərtəbəli iki otaqlı taxta konstruksiyadan ibarət evdə yanğınla nəticələnən partlayış baş verib. Partlayış dalğasının təsirindən evin çöl divarı, bir tərəfinin daşıyıcı divarı həyətdə dayanmış Tofaş markalı avtomobilin üzərinə aşıb. Hadisə zamanı yağın söndürənlər və xilas edicilər tərəfindən 1956-cı il təvəllüdlü Məmmədov Aydın Əjdəroğlu, 1962-ci il təvəllüdlü Məmmədova Xuraman Cahangir qızı və 1993-cü il təvəllüdlü Məmmədova Aygün Aydın qızının meyitləri aşkar edilib. Yağın yağında mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır. Almaniyadakı erməni səfiri Ermənistanın mafioz qruplaşmaları ilə əlaqədə şübhəli bilinir. Ermənistan mafiyası ilə bağlı hökumətdən verilən sorğuda bu barədə məlumat yer alıb. Qeyd edilib ki, Alman polisi Ermənistandan olanlara xüsusi diqqət ayırıb. Almaniyadakı erməni səfirin mafioz qruplaşmalarla əlaqəsi olduğu ehtimal edilir. İşin araşdırılması üçün hətta xüsusi istintaq qrupu yaradılıb. Bu qrup son illərdə əhəmiyyətli dərəcədə artan ermənilərin iştirakı ilə olan kriminal hadisələri araşdırır. Jurnalistlər polisin federal idarəsinin qapalı hesabatlarına xəbər tuta bilib. Burada qeyd edilir ki, erməni mafiyası dövlət üçün ciddi təhlükədir. Hətta Ermənistanın Almaniyadakı səfirinin də mafioz qruplaşmalarla ehtimal edilən əlaqələrindən danışılır. Bununla bağlı Alman polisi Ermənistanın ölkələrindəki səfirliyi ilə əməkdaşlıqdan imtina edib. Bundan başqa, Alman jurnalistləri öyrəniblər ki, kəşfiyyatın əlində səfir Aşot Smabatyanın da qanuni oğru olduğundan şübhələnməsi üçün əsaslar var. Alman İctimai Kanalının nümayəndələri 2019-cu ildə bu məsələ ilə bağlı dəqiq araşdırma apardıqlarını bildiriblər. Ermənistanda hərbi çağırışçıların olduğu avtobusa hücum edilib. Hadisə dünən yanvarın 8-də baş verib. Dünən Ermənistanı bir qrup gənc hərbi çağırışçıların olduğu avtomobilə hücum edib. Gənclər avtobus əhatəyə alıblar. Yol kəsişmələrin birində onun dayanmasından istifadə edərək qapıların açılması tələbi ilə söyməyə və yumruqlamağa başlayıblar. Qapıları zorla açaraq içəridə olan komissarlıq nümayəndəsini döyüb və sürücüyə hücum ediblər. Bundan başqa, onlar yolda nəqliyyatın hərəkəti üçün təhlükəli vəziyyət yaradıb, ictimai əsayışı pozub, eləcə də Müdafiə Nazirliyinin maşınına ciddi ziyan vurublar. Artıq polis insidenti törədənlərdən birini yaxalaya bilib, hadisənin digər iştirakçıları isə gizləniblər. Gəncə şəhərində endokrinoloji dispanserdə yanğın olub. Məlumata görə hadisə səhər saat 9 radələrində baş verib. Gəncə şəhərində endokrinoloji dispanserdə yanğın olub. Hadisə nəticəsində zəhərlənənlərin olduğu deyilir. Gəncə şəhəri Səhiyyə İdarəsinin rəisi Nazim Əhmədov açıqlamasında hadisənin təfərrüatını açıqlayıb. Hadisə səhər saatlarında
endokrinoloji dispanserin köhnə və hazırda işləməyən laboratoriyasının tavan arasında elektrik naqillərində yaşanan qısa qapanma nəticəsində olub. Dərhal aidiyyəti üzrə hadisə yerinə yanğın söndürənlər briqadası cəlb edilib. Qısa zamanda təhlükənin qarşısı alınıb, yanğının tam olaraq hansı səbəbdən baş verdiyi isə araşdırılır. Paytaxtın Binəqədi rayonunda magistral su xəttində qəza baş verib. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılı məlumat verib. O bildirib ki, Binəqədi rayonu ərazisindən keçən magistral xətlərdə qəza olub. Paytaxtın Binəqədi rayonunda magistral su xəttində qəza baş verib. Anar Cəbrayılı bildirib ki, sözü gedən ərazidə baş verən qəza səbəbindən suyun verilişi dayandırılıb. Magistral kəmər 132 saylı şimal su anbarına birləşdirilib. Binəqədi rayonu ərazisində əhalinin içməli su ilə təmin olunmasında heç bir problem yoxdur. Anbarda kifayət qədər su var. Azərsu Açıq Səhmdar Cəmiyyətinin qəza briqadası artıq hadisə yerinə cəlb edilib. Günün ikinci yarısına qədər problemin tam olaraq aradan qaldırılacağı deyilir. Qəza səbəbindən yolun Biləcəri istiqamətində gedən hissəsində yollarda nəqliyyatın sıxlığı müşahidə edilir. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.